Qoşdan biz boncuq yeməyə hazırlanırıq. Hə? Qoşdan bilirsiniz, onu pulu gəldirdim. 44 günlük vətən müharibəsində yaralanan Qazi Zaur Hacıbalıoğlu Həsənov vəfat edib. Bu barədə Unikala onun yaxınları məlumat veriblər. 1974-cü il təvəllüdlü baş leytinat uzun sürən xəstəlikdən sonra dünyasını dəyişib. O, Füzuli və Xocavəndin azad olunmasına görə medalları ilə təltif olunub.